nə vaxt öləcəyini bilirsənmi? Ölümün olduğunu unutduğumuz bu dünyada nə çox şey dərt etdik özümüzə. Pul, mal, mülk, qəlb qırmaq, qürur. Sabah öləcəyini desələr, bu qədər rahat qəlb qırıb yaxınlarını incidə bilərdinmi? Sabah danışarıq, sənə vaxt ayıraram, nasan qurduğunuz cümlələr. Heç ölməyəcəkmiş kimi təkəbbürlü və qürurlu yaşayırsan. Kaş ki, sabah öləcəyimizi bildiyimiz kimi mərhəmətli yaşaya bilsək.